Hörmətli deputatlar, hörmətli xanımlar və cənablar. 6-cı çağırış Milli Məclis bugün öz işinə başlayır. Bu münasibətlə bütün deputatları ürəkdən təbrik edirəm, deputatlara uğurlar arzulayıram. İlk növbədə 5-ci çağırış Milli Məclisin deputatlarına göstərdikləri fəaliyyətə görə təşəkkürümü bildirirəm. 5-ci çağırış Milli Məclis, onun deputatları, onun rəhbərliyi ölkəmizin uğurlu inkişafı istiqamətində böyük rol oynamışdır. Parlament tərəfindən qəbul edilmiş qanunlar bizim uğurlu inkişafımızın hüquqi bazasını gücləndirmişdir. Əminəm ki, 6-cı çağırış Milli Məclis də uğurla fəaliyyət göstərəcək və beləliklə, ölkəmizdə aparılan geniş miqyaslı və çox şahəli islahatlara onların dərinləşməsi işinə öz tövbəsini verəcəkdir. 9 fevralda keçirilmiş parlament seçkiləri ölkəmizin həyatında önəmli hadisə idi. Hər bir seçkilər önəmli hadisədir. Bu seçkilərin xüsusiyyəti ondan ibarət idi ki, bu növbədən kənar seçkilər idi və bu seçkilərin fevral ayında keçirilməsinin əsas səbəbi islahatları dərinləşdirmək, vaxt itirmədən yeni tərkibdə Milli Məclisin işini təşkil etməkdir. Hesab edirəm ki, seçki prosesi uğurla keçdi və bu dəfə seçkilərə çox böyük maraq göstərilmişdir. Bunun əyani sübutu odur ki, bu seçkilərdə 1300-dən çox namizəd iştirak etmişdir. Və əlbəttə ki, bu namizədlər fəal iş apararaq öz fikirlərini, öz baxışlarını, öz ideyalarını seçicilərə azad şəkildə çatdıra bilmişdir. Bütün namizədlər üçün bərabər şərait yaradılmışdır, heç bir ayrı seçkiliyə yol verilməmişdir və 1300-dən çox namizədin olması əslində seçkilərə bu namizədlər tərəfindən göstərilən eytimadın təzahürüdür. Bütövlükdə hesab edirəm ki, seçki prosesi və seçkilərin nəticələri həm uğurla keçdi, həm seçkilərin nəticələri Azərbaycan xalqının iradəsini əks etdirmişdir. Əsas məsələ ondan ibarətdir ki, Azərbaycan xalqı bu seçkilərdən məmnun qalmışdır və seçkilərdən sonra müşahidə olunan hadisələr bunu bir daha göstərir. Biz seçkiləri müşahidə etmək üçün bir çox beynəlxalq təşkilatları, müşahidəçiləri dəvət etmişdik və onların mütləq əksəriyyəti seçkilərin həm hazırlıq dövrünü, həm kampaniya dövrünü və seçkilər gününü çox müsbət qiymətləndirmişlər. Demək olar ki, müşahidəçilərin böyük əksəriyyəti, mütləq əksəriyyəti seçkiləri demokrat inkişafında növbəti uğurlu addım kimi qiymətləndirmişlər və bəyan etmişlər ki, Azərbaycan xalqı azad şəkildə öz seçki hüququndan istifadə edib və seçkilərin nəticələri real mənzərəni əks etdirir. Bunu bəyan edən beynəlxalq müşahidəçilər əlbəttə ki, reallığı əks etdirir. Eyni zamanda, hər zaman Azərbaycanda seçki prosesinə ikili standartlar prizmasından yanaşan və qeyri-obyektivliklə fərqlənən ATƏT Demokratik Təsisatlar Bürosu və onun təsiri altında olan bəzi qurumlar bu dəfədə hansısa qüsurları qabardıb, onları böyük hadisə kimi təqdim etməyə çalışmışlar. Heç bir seçki qüsursuz olmur. Bu dəfə də qüsurlar olub və 4 dairənin nəticələrinin ləğv edilməsi onu göstərir ki, Azərbaycan özü maraqlıdır ki, bu qüsurlar olmasın. Və seçkidən sonraki proseslər bir də onu göstərir ki, bizim əsas niyyətimiz ondan ibarət idi ki, Azərbaycan xalqı azad şəkildə öz seçki hüququndan istifadə etsin, bəyəndiyi namizədə səs versin və beləliklə
öz fikrini və öz siyasətini ifadə etsin. Və bütövlükdə biz buna nail olmuşuq və seçkilərdən sonra artıq müşahidə olunan mənzərə onu göstərir ki, Azərbaycan xalqı seçkilərin nəticələri ilə razılaşıb. Bizim üçün əsas məsələ bundan ibarətdir. Eyni zamanda Avropa İttifaqı çox, hesab edirəm ki, obyektiv bəyanat vermişdir seçkilərin keçirilməsi ilə əlaqədar və bəyan etmişdir ki, Avropa İttifaqı yeni seçilmiş deputatlarla Azərbaycan parlamenti ilə işləməyə hazırdır. Bu, əslində seçkilərin tanıması deməkdir. O ki, qaldı ATƏ Demokratik Təsisatlar Bürosunun rəyinə, bu dəfə görünür ki, ciddi hadisə baş vermədiyi üçün onlar da məcbur olub öz məruzəsini müəyyən dərəcədə balanslaşdırılmış formada təqdim etsinlər. Halbuki biz çoxdan bilirik ki, onların məruzələri seçkilərdən əvvəl yazılır və harda yazılır, onu da biz bilirik. Bir də ki, ATƏ Demokratik Təsisatlar Bürosunun son dövrdəki bəyanatları və bəzi ölkələrdə seçkilərə verilən qiymət bir daha onların nə dərəcədə qeyri-obyektiv, qərəzli olmasını göstərir və göstərir ki, bu qurum siyasi sifariş icra edir. Son misal 2018-ci ildə Ermənistanda keçirilmiş parlament seçkiləri idi. Bildiyiniz kimi bu seçkilər o vaxtki hakim faşist respublikaçı partiyası tərəfindən tam saxtalaşdırılmışdır. Mən bu partiyanı faşist adlandırıram təkcə onların ideologiyasına, onların mahiyyətinə görə yox, eyni zamanda onların embleminə baxmaq kifayətdir ki, hər kəs görsün ki, faşist Almaniyasının emblemi ilə onların emblemi fərqlənmir. Və bu saxtalaşdırılmış seçkilərə, harada ki, Respublikaçı partiyası özünə 50%-dən çox səs yazdırmışdı, ATƏ Demokratik Təsisatlar Bürosu müsbət rəy vermişdir. Bir sözlə, bu saxtakarlığa şərik çıxmışdır. Və ondan sonraki hadisələr hər kəs üçün bəllidir. Ondan sonra bu qanunsuz və korrupsiyoner rejim devrildi. Onları güya Ermənistan parlamentində təmsil edən deputatlar təslim oldu, əllərini qaldırdılar, boyunlarını bükdülər və kənara çəkildilər. Yeni parlament seçkiləri elan edildi və yeni parlament seçkilərində Respublikaçı Faşist Partiyası parlamentə heç girə bilmədi. Yəni, bu nəyi göstərir? Onu göstərir ki, 2 ay ondan əvvəl ya 3 ay ondan əvvəl saxtalaşdırılmış seçkilərin nəticələri göz qabağındadır. Və bu nəticələrə, bu saxtakarlığa ATƏ Demokratik Təsisatlar Bürosu öz müsbət rəyini vermişdir. Yəni, sadəcə olaraq bunu misal kimi gətirməklə bir də demək istəyirəm ki, bu qurumun rəyi bizim üçün tamamilə əhəmiyyətsizdir. Çünki bu yenə də siyasi sifariş əsasında yazılır və bu elə bil ki, bəzi dövlətlərin aparıcı dairələrinin bir təzyiq üsuludur. Bir məsələni müşahidəçilərlə bağlı qeyd etmək istərdim. Bir məsələ də məni sözün düzü təəccübləndirdi. Deyə bilərəm ki, biz bütün dəvət etdiyimiz təşkilatları müşahidəçi qismində bu seçkilərdə görmüşük. Ancaq Avropa parlamentinə biz dəvət göndərməmişik. Çünki birincisi, biz bu qurumun üzvü deyilik. İkincisi, buna lüzum görmürük, təxminən eyni səbəblərə görə. Çünki Azərbaycana qarşı ədalətsiz qətnamələrin qəbul edilməsi sahəsində Avropa Parlamenti birincilik əldə edib. Onların da qətnamələri bizim üçün tamamilə əhəmiyyətsizdir. Ancaq bildirməliyəm ki, belə meyllər bizə qarşı bugün də müşahidə olunur.
Beləliklə, biz bu təşkilatı dəvət etmirik. Onlar isə bəyanat yayırlar ki, onlar bu seçkiləri müşahidə etməkdən imtina edirlər. Bu, deyə bilərəm ki, ən yumuşaq sözlə desəm, siyasi saxtakarlıqdır. Çünki biz sizi dəvət eləmirik. Biz sizi burada görmək istəmirik. Biz sizə inanmırıq. Və belə olan halda gəlib deyəsən ki, biz imtina edirik, bu gülməlidir və təəccüblüdür. Bir sözlə, seçkilər bir daha bizim siyasi xəttimizin xalq tərəfindən yüksək qiymətə layiq olduğunu göstərdi və seçkilərdən sonraki proseslər hesab edirəm ki, müsbət istiqamətdə inkişaf edəcək. 6-cı çağırış Milli Məclis çox partiyalı məclisdir. Bu, çox müsbət əlamətdir və siyasi sistemin təkmilləşdirilməsi işində hesab edirəm ki, Milli Məclisin çox böyük rolu olacaqdır və olmalıdır. Bütün siyasi qüvvələr seçkilərdə iştirak etmişlər. Sadəcə olaraq özünü müxalifət adlandıran marginal qruplaşma seçkiləri sanki boykot etmişdir. Bu da gülməlidir. Çünki Azərbaycan xalqı bu rüsvayçı qurumu çoxdan boykot edib və 27 ildir ki, onlar tarixin zibilxanasındadırlar. Və belə olan halda boykot elan etmək həm gülməlidir, həm təəccüblüdür. Beləliklə, bütün siyasi qüvvələrin iştirak etdiyi seçkilər nəticəsində çox partiyalı parlament formalaşıb və hesab edirəm ki, bu demokratiyanın inkişafında önəmli addımdır. Bildiyiniz kimi, Yeni Azərbaycan Partiyası yerlərin əksəriyyətini qazanıb və təbii ki, Yeni Azərbaycan Partiyasının Milli Məclisdə sözü kifayət qədər qiymətlidir və təsirlidir və bugün mənim tapşırığımla Yeni Azərbaycan Partiyasını təmsil edən deputatlar səhər yığışmışlar və önəmli qərarlar qəbul etmişlər və mənim tövsiyəm o olmuşdur ki, partiyaların nümayəndələri 6-cı çağırış Milli Məclisin rəhbərliyində və komitələrin rəhbərliyində təmsil olunsunlar. Bu günə qədər belə bir hal olmamışdır. Keçən çağırış Milli Məclisin komitələrinin rəhbərliyində müxalifət nümayəndələri təmsil olunmurdu, parlamentin rəhbərliyində təmsil olunmurdu. Ancaq mən hesab edirəm ki, siyasi sistemin möhkəmləndirilməsi üçün Azərbaycanda siyasi münasibətləri sağlam zəmində gücləndirmək üçün buna ehtiyac var və əlbəttə ki, Yeni Azərbaycan Partiyası ümumi maraqlar naminə bu sahədə də hesab edirəm ki, çox düzgün addım atır. Deyə bilərəm ki, həm 6-cı çağırış Milli Məclis bu sahədə əlbəttə ki, öz sözünü deyəcək. Eyni zamanda Prezident Administrasiyasının nümayəndələri son vaxtlar demək olar ki, bütün siyasi qüvvələrin rəhbərləri ilə görüşlər keçirir. Mənə bu görüşlər haqqında müntəzəm olaraq məruzə edilir. Bütövlükdə ilkin rəy müsbətdir. Hesab edirəm ki, indiki geniş miqyaslı islahatlar dövründə siyasi islahatlar mütləq aparılmalıdır və siyasi islahatlar geniş partiyalar arası diyaloq aparılmadan həyata keçirilə bilməz. Bir partiya, hakim partiya tək başına siyasi diyaloq apara bilməz, çünki diyaloq üçün tərəf müqabilləri lazımdır. Və ilkin təəssürat müsbətdir. Bu təşəbbüs heç bir şərt qoymadan həyata keçirilir. Ancaq yenə də marginallaşmış və tam bütün dayaqlarını itirmiş dərnək tipli qruplaşma bu görüşdən imtina edir. İndi imtina edir, özü bilər,
hər halda uduzan biz olmayacağıq. Azərbaycanın yeni siyasi konfigurasiyası formalaşır. Hesab edirəm ki, qanunvericilik sahəsində də siyasi sistemin təkmilləşdirilməsi üçün lazımi addımlar atılacaq Milli Məclis tərəfindən və Azərbaycanda çoxpartiyalı sistem daha da möhkəm əsaslar üzərində qurulacaq. Hal-hazırda siyasi partiyanı yaratmaq üçün heç bir ciddi meyarlar tələb olunmur. Yəni, hesab edirəm ki, bu praktikaya son qoyulmalıdır. Əgər biz doğrudan da istəyirik ki, Azərbaycanda çoxpartiyalı sistem inkişaf etsin və biz bunu istəyirik və iqtidar partiyası kimi bunu təqdim edirik, onda əlbəttə ki, siyasi partiyaların fəaliyyəti üçün lazım olan bütün alətlər spektri mövcud olmalıdır. Bu, hesab edirəm ki, Milli Məclisin gündəliyində olan məsələlərdən biri olacaqdır. Bir sözlə, həm seçkilər, həm seçkilərdən sonra keçən dövr iqtidar tərəfindən siyasi partiyalara yönəlmiş addımlar, bütün bunlar bizim mövcud siyasətimizin yeni mərhələsini əks etdirir. Bu, bizim islahçı kursumuzu əks etdirir və bildiyiniz kimi islahatların yeni mərhələsi 2018-ci ilin prezident seçkilərindən sonra başlamışdır. Bu islahatları mən and içmə mərasimində, bu salonda bəyan etmişdim və onları ardıcıl olaraq biz icra edirik və həyatda bu öz əksini tapır. Və bir də onu göstərir, həmişə olduğu kimi bizim sözümüzlə əməlimiz arasında heç bir fərq yoxdur. İslahatlar həm konseptual xarakter daşıyır, həm struktur xarakter daşıyır, kadr islahatları aparılır. Son müddət ərzində prezident administrasiyası demək olar ki, tam yeni tərkibdə formalaşmışdır və yeni şöbələr yaradılmışdır və bu şöbələrin yaradılması eyni zamanda, bax, dediyim sözləri bir də təsdiqləyir, bizim niyyətimizi təsdiqləyir. Nazirlər Kabineti yeni tərkibdə formalaşmışdır və hal-hazırda Nazirlər Kabineti da operativ və çevik fəaliyyət göstərir. Naziliklərdə kadr islahatları aparılmışdır. Yerli icra orqanlarında bu islahatlar aparılır və aparılacaq və yerli icra orqanlarında onların bəzilərində müşahidə olunan biabırçı mənzərə bütün xalqımızı hiddətləndirir və bundan sonra da təmizləmə işləri aparılacaqdır həm mərkəzi, həm yerli icra orqanlarını, bütün dövlət qurumlarında. Mən demişəm, bir də demək istəyirəm ki, dövlət işində əgər kimsə işləmək istəyirsə, onun niyyəti də təmiz olmalıdır, əməlləri də təmiz olmalıdır. Əgər hansısa bir adam özündə bu xüsusiyyətləri görmürsə, o dövlət işindən getsin, hesaba bədbaxt olmasın. Ona görə islahatların dərinləşməsi əlbəttə ki, parlamentdən yan keçə bilməzdi və yeni tərkibdə formalaşmış Milli Məclis, hesab edirəm ki, islahatlara yeni təkan verəcəkdir. Deputatlar qarşısında böyük vəzifələr durur ilk növbədə qanunvericilik sahəsində, çünki parlamentin əsas işi qanunvericilikdir. Mənim tövsiyəm ondan ibarətdir ki, daha çox keyfiyyətə, nəinki kəmiyyətə fikir verilsin. Çünki mövcud olan qanunların təkmilləşdirilməsinə baxmaq lazımdır, onları təftiş etmək lazımdır. İcra strukturlarına mənim tərəfimdən göstəriş verilmişdir ki, qəbul edilmiş qanunların icrası nə yerdədir? Biz bir çox gözəl qanunlar qəbul edirik. Eyni zamanda prezident tərəfindən bir çox önəmli sərəncamlar imzalanır, ancaq onların icrasına nəzarət lazımı səviyyədə deyil. Ona görə həm prezident administrasiyasında indi xüsusi şöbə yaradıldı, həm hesab edirəm ki,
Milli Məclis də bu işlərlə məşğul olmalıdır deputatlar. Baxın, görün, qəbul edilmiş qanunlar icra edilir, yoxsa edilmir. Bu qanunları pozurlar, yoxsa pozmurlar. Və əgər belə hallar aşkarlanarsa, onda əlbəttə ki, ciddi cəza tədbirləri görülməlidir. Ona görə hesab edirəm ki, bütövlükdə əlbəttə bu vaxt aparacaq, amma hər halda bunu etmək lazımdır. Bizim qanunvericilik bazamızı biz təftiş etməliyik və onları, əgər lazım olarsa, mövcud qarşımızda duran hədəflərlə uzlaşdırmalıyıq. Çünki həyat yerində durmur, yeni çağırışlar, yeni problemlər üzə çıxır, gözlənilmədən elə hadisələr baş verir ki, bütün dünya çaşbaş qalır. Ona görə bu qanunlar dogma deyil, onlara əlbəttə ki, baxmaq lazımdır və yeni qəbul ediləcək qanunların əsas mahiyyəti islahatları dərinləşdirməkdir. Ona görə qeyd etdiyim kimi, siyasi sistemin formalaşdırılması və gücləndirilməsi üçün qanunvericilik təşəbbüsləri əlbəttə ki, lazım olacaq. İqtisadi islahatlarımızın dərinləşməsi işinə töhfə verən qanunlar qəbul edilməlidir. Bizim milli dəyərlərimizlə bağlı, milli ənənəvi dəyərlərimizin qorunması ilə bağlı hesab edirəm ki, qanunvericilik bazası daha da geniş olmalıdır. İnformasiya mühafizəsi ilə bağlı, çünki biz informasiya dövründə yaşayırıq və saxta xəbərlər, yəni fake news adlandırılan xəbərlər, əfsuslar olsun ki, geniş vüsət alır və istənilən xəbər çox böyük fəsadlara gətirib çıxara bilər, yəni yalan xəbər və biz Azərbaycan olaraq bu şərböhtən kampaniyaları ilə çoxdan üz-üzəyik. Bunun əsas səbəbi bizim müstəqil siyasətimizdir, heç kimin qarşısında baş əyməməyimizdir. Amma bunun yəni fəsadları odur ki, bizə qarşı informasiya kampaniyası aparılır, qara PR kampaniyası, yalan, böhtan, uydurma, iftira üzərində qurulmuş kampaniya. Ona görə informasiya mühafizəsi ilə əlaqədar, informasiya təhlükəsizliyi ilə əlaqədar mütləq qanunvericilikdə yeni yanaşmalar, yeni fikirlər olmalıdır. Sosial siyasətlə bağlı Azərbaycan sosial dövlətdir və bizim bütün attığımız addımlar bunu təsdiqləyir. Təkcə keçən il mənim təşəbbüsümlə reallaşan sosial yönümlü paket 4,2 milyon insanı əhatə edir. Minimum əmək haqqların, minimum pensiyaların müntəzəm olaraq qaldırılması əlbəttə ki, böyük iqtisadi mənbə tələb edir. Bunu da biz yaradırıq və ölkəmizdə gedən şəffaflıqla bağlı proseslər, kölgə iqtisadiyyatına qarşı olan proseslər bizim iqtisadi imkanlarımızı gücləndirir, vergi bazasını genişləndirir, kölgə iqtisadiyyatına qarşı çox ciddi zərbə olur. Ona görə qanunvericilikdə bütün bu məsələlər əlbəttə ki, diqqət mərkəzində olmalıdır. Gənclər siyasəti ilə bağlı, xüsusilə, çünki Azərbaycan əhalisinin mütləq əksəriyyəti gənclərdir və Azərbaycanda demoqrafik mənzərə çox müsbətdir. Ona görə gənclərin asudə vaxtlarının keçirilməsi, gənclərin fəal işə cəlb edilməsi, məsəl üçün könüllər hərəkəti çərçivəsində vətənpərvərlik ruhunda gənclərin tərbiyə edilməsi istiqamətində əlbəttə ki, qanunvericilikdə addımlar atılmalıdır. Gənclər milli ruhda tərbiyə almalıdırlar, xarici təsir altına düşməməlidirlər. Xüsusilə indiki internet dövründəki istənilən yalan tezliklə yayılır və sonra elə bil ki, həqiqət kimi təqdim olunur. Bu da bizə qarşı aparılan qeyri-təmiz siyasətin bir hissəsidir. Çünki sirr deyil ki, Azərbaycanda hal-hazırda ictimai-siyasi vəziyyət çox sabitdir və ictimai-siyasi sabitliyə təhlükə törədə biləcək heç bir amil ölkəmizdə mövcud deyil. Ona görə bu amilləri anti-Azərbaycan qüvvələr ölkəmizin
haricinde yaratmak istiyorlar ve burada özünü muhalefet adlandıran ve tamamıyla Rusvayçı halda güya faaliyetini devam ettiren gruplaşmadan artık onların eli üzülüp onlara hiç inam da kalmıyor. Ona göre yeni 5. kolonun yaratılması istikametinde iş yaparılır. Çünkü indiki 5. kolon öz sahiplerinin itimadını doğrultmuyor. Azerbaycan'da çevriliş edebilmeyip, dırnağ arası inqilab edebilmeyip, halkın desteğini kazanabilmeyip, sadece olarak onlara müntezem olarak verilen pulları mənimsiyib ve beləliyle öz havadarlarını pis günə qoyubdur. Ona göre yeni 5. kolon axtarışı gedir ve ben bütün siyasi qüvvələri çok ciddi bu meselelerle bağlı haberdar etmək istəyirəm ki, bu yol xəyanət yoludur. Bu yola gedən halk dövlət qarşısında xəyanət edəcək. Ona göre bizim bütün daxili problemlerimiz Azerbaycan'ın daxilinde həll olunmalıdır. Biz öz daxili problemlerimizi, siyasi çekişmeleri xaricə ixrac etməməliyik. Birincisi, bunun heç bir əhmiyyəti yoxdur. Çünkü bugün dünyada elə bir güvvə yoxdur ki, hansısa qərarı bizə aşılasın, yaxud da ki, bizə nəyisə dikte edə bilsin. Belə güvvə yoxdur və nə qədər ki, mən prezidentəm, belə güvvə olmayacaq. Ona görə bu tamamilə mənasızdır və Azərbaycanı hansısa təzyiq altına salmaq cəhdləri, yaxud da ki, sanksiyalarla hədələmək, bütün bunların heç bir əhmiyyəti yoxdur və bu iqtidara qarşı deyil, bu dövlətə qarşı edilən cinayətdir və bunu heç kim unutmasın. Biz son illər ərzində müxtəlif təzyiqlərlə üzləşmişdik, müxtəlif kampaniyalarla üzləşmişdik, ancaq öz yolumuzdan dönməmişik. Bizim üçün ölkəmizin əminamanlığı, xalqımızın əminamanlığı, təhlükəsizlik, sabitlik, xalqımızın rifahı, bizim müstəqil siyasətimiz hər şeydən üstündür. Biz beynəlxalq təşkilatlarla əməkdaşlıq edirik, bəzi təşkilatların üzvüyük, o təşkilatlara könüllü şəkildə daxil olmuşuq, könüllü şəkildə də çıxa bilərik. Əgər nə vaxtsa bu təşkilatlarda bizi nəsə qane etməsə, yaxud da ki, bizə qarşı olan qərəzli münasibət o həddə çatsın ki, artıq bizim hösələmiz tükənsin. Ona görə bu sahədə də hesab edirəm ki, bütün siyasi qurumların nümayəndələri çox diqqətli olmalıdırlar. O ki, qaldı gənc nəsilə, yenə də deyirəm, bizim gənc nəslimiz vətənpərvərdir, vətənə bağlıdır, milli köklərə bağlıdır, elə də olmalıdır. Bizim gənclər, mən bunu dəfələrlə demişəm, bir də demək istəyirəm ki, milli ruhda tərbiyə almalıdırlar və eyni zamanda gənclərin mənəvi və fiziki hazırlığı üçün əlavə tədbirlər həyata keçirməlidir. Hesab edirəm ki, Milli Məclis və onun müvafiq komitələri bu işlə məşğul olub, konkret təkliflər irəli sürəcəklər. Əlbəttə ki, deputatlara tövsiyəm odur ki, onlar seçildikləri dairələrdə fəal olsunlar. Seçicilərlə daim təmasda olsunlar. Əvvəlki dövrlərdə, indi sir deyil, bəzi deputatlar bir qədər, yaxud da ki, tamamilə seçicilərdən uzaqlaşmışlar. Heç öz dairələrinə baş çəkmirdilər, problemlərlə maraqlanmırdılar. Öz şəxsi problemlərini ortaya qoyurlar. Buna da son qoyulmalıdır. Əvvəllər belə hallar kifayət qədər çox olubdur. Öz qohumlarını vəzifələrə yerləşdirmək, hansısa torpaq sahələri əldə etmək, hansısa biznesə dəstək göstərmək və s. və ilaxırda mən dərinə getmək istəmirəm. Ona görə yeni tərkibdə formalaşan Milli Məclis
mənəvi cəhətdən qüsursuz olmalıdır. Çünki bizim əsas islahatlarımızın mahiyyəti də budur. Və əgər yaxından bizim vətəndaşlar baxsalar, görərlər ki, siyasi sahədə struktur islahatları, kadr islahatları, vəzifələrə gətirən kadrlar təmizdirlər. Yəni, onların arxasında heç bir mənfi iz yoxdur. Və Milli Məclis də, onun deputatları da bax, bu kriteriyalara cavab verməlidir. Və sabah siz xalq qarşısında cavab verəsi olacaqsınız. Ona görə daim siz seçiliniz dairələrin problemləri ilə maraqlanmalısınız, seçiciləri ilə görüşməlisiniz, dairələrdə olmalısınız. Və eyni zamanda mövcud olan problemləri də üzə çıxartmalısınız. İcra orqanların qabağına bunları çıxartmalısınız, mərkəzi icra orqanların diqqətinə çatdırmalısınız. Hesab edirəm ki, yeni tərkibdə formalaşan Milli Məclis bu sahədə də uğurlu fəaliyyət göstərəcək. Beynəlxalq fəaliyyətlə bağlı demək istərdim ki, bizim deputatlar bir neçə beynəlxalq təşkilatlarda təmsil olunurlar və əlbəttə ki, orada əvvəlki illərdə də fəallıq kifayət qədər yüksək idi. İndiki dövrdə də daha yüksək olmalıdır. Çünki biz Azərbaycan xəqiqətlərini çatdırmalıyıq. Xüsusilə Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi ilə bağlı tarixi həqiqətləri çatdırmalıyıq. Tarixi ədalət bizim tərəfimizdədir. Beynəlxalq hüquq da bizim mövqeyimizi dəstəkləyir. Ona görə bizim arqumentlərə qarşı Ermənistan tərəfi heç bir ciddi arqument qoya bilmir. Ancaq yalan, böhtan, tarixi saxtakarlıq və mifologiya. Bu, əslində onların xislətidir. Onların geniş şəbəkə çərçivəsində eyni zamanda bəzi siyasətçiləri onlar satın alırlar. Bu da heç kimə sir deyil. Belə olan halda onların o tarixi saxtakarlığına elə bil ki, bəraət qazandırılır. Ona görə bizim deputatlar bütün beynəlxalq təşkilatlarda tarixi həqiqətləri ortaya qoymalıdırlar. Mən Münxendə Kürəkçay sülh müqaviləsi haqqında deyəndən sonra bilirəm ki, Ermənistanda indi bu müqaviləni əzbərləyirlər. Və orada açıq aydın göstərilir ki, kim bağlayıb bu müqaviləni, nə vaxt bağlayıb və erməni xalqı haqqında orada ümumiyyətcə söhbət belə gelmir. Bir tərəfdən Rusiya generalı Çiçyanov, bir tərəfdən İbrahim xan. Öyüdə yazılmışdır Rusça, İbrahim xan, Karabağski, Şuşinski. Bax, budur real tarix. 20-ci əsrin əvvəllərində Rus imperiyası tərəfindən dərc edilmiş xəritələrə baxmaq kifayətdir ki, orada indiki Ermənistan ərazisində toponimlərin mütləq əksəriyyəti Azərbaycan mənşəlidir. Bunu demək lazımdır, o xəritələri gətirmək lazımdır. İndiki işğal edilmiş torpaqlarımızın xəritələrini gətirmək lazımdır. Bütün beynəlxalq təşkilatlarda orada fəaliyyət göstərən nümayəndələri tanış etmək lazımdır. Eyni zamanda müsəlman ölkələrinin parlamentlərinin nümayəndələri ilə görüşlər əsnasında mütləq ermənilər tərəfindən dağıdılmış məscidlərimizin şəkili göstərilməlidir. Mən bunu edirəm. Bir çox müsəlman ölkələrinin liderlərinə bu şəkilləri göstərirəm. Əgər bunu geniş siyasi elita görsə, onda əlbəttə ki, o ölkələrin rəhbərləri üçün Ermənistan rəhbərləri ilə ağız-ağıza öpüşmək ayıb olar. Biz bunu deməliyik. Bu deməliyik ki, təkcə bizə qarşı yox, bütün müsəlman aləminə qarşı bu faşist rejim müharibə elan edib. Bizim məscidlərimiz dağıdılıb, tarixi abidələrimiz dağıdılıb. Amma kifayət qədər bu məlumatı biz çatdıra bilmirik. Ona görə bu xüsusi bir istiqamət olmalıdır. Və əlbəttə ki, Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi ilə bağlı olan bütün təşkilatlarda biz fəal olmalıyıq. Hücum diplomatiyası aparmalıyıq, çünki haqq ədalət bizim tərəfimizdədir. Xocalı soyqırımı haqqında artıq ondan çox ölkənin parlamenti bunu rəsmən tanıyıb. Bu proses davam etdirilməlidir və bu prosesdə deputatlar fəal olmalıdırlar.
Çünkü böyük dərəcədə bu qərarların qəbul edilməsində dövlət qurumları əsas rol oynayıblar. Çünkü parlament fəal olmalıdır. Bu artıq beynəlxalq münasibətlər çərçivəsində qəbul edilmiş faktdır. Və Ermənistan tərəfinin çox yersiz və yalançı və cılız cəhdləri ki, Münxen Təhlükəsizlik Konferansında bu özünü göstərdi, bir daha onları imşa elədi. Çünki onların bütün tarixi saxtakarlıqdır. Onlar bugün tarixi Azərbaycan torpağında dövlət qurublar. Bizim Azərbaycan Xalq Cümhuriyyətinin köməyi ilə, əfsuslar olsun. Və indi bütün tarixi adlarımızı dəyişdirib, bizim tariximizi, abidələrimizi özünküləşdirmək istəyirlər. Ona görə deputatlar daim bu məsələni qaldırmalıdırlar. Və bütövlükdə beynəlxalq təşkilatlar çərçivəsində bizim fəaliyyətimiz daha məqsəd yönlü olacaq. Və orada bizi təmsil edən deputatlar fəal olmalıdırlar. Turist kimi gedməməlidir və hesabat verməlidirlər sonra. Nə iş görmüşsən, kimlə görüşmüşsən, hansı məsələni qaldırmışsan, hesabat verməlidir. Yoxsa bəzi hallarda bu turist səfərləri xatırladır. Getdik, görüşdük, oturduq, danışdıq, yedik, qayıtdıq. Öyə də bəzi səfərlər ümumiyyətcə qəbul edilməzdi. Yəni, mən çox danışmaq istəmirəm bugün bu haqda. Amma bilirəm nə baş verir, hansı hadisələr. Ona görə bu beynəlxalq fəaliyyətimizin səmərəliliyini biz artırmalıyıq. Və o təşkilatlardakı bizə qarşı əsassız yanaşma var, bizə qarşı ittihamlar irəli sürülür, biz orada mübariz olmalıyıq. Yəni, onlar qarşısında yaxşı olmaq yox, dövlət, xalq qarşısında yaxşı olmaq lazımdır. Hansısa məsələni kəskinləşdirmək istəmirəm bəhanəsi ilə kənara çəkilmək yox, əksinə öz sözünü demək lazımdır. O qərəzli yanaşmanı ifşa eləmək lazımdır. Necə ki, mən bunu edirəm, daima. Və kifayət qədər faktlar var. Bunu demək üçün siyasətçi olmaq lazım deyil. Adi vətəndaş bunu görür televiziyada. Baxın, görün, bizə demokratiyadan dərs vermək istəyənlər hansı cinayətlər törədirlər. Xalqın gözü qarşısında, dünyanın gözü qarşısında dinc nümayişçiləri vururlar, əzirlər, gözlərini çıxardırlar, öldürürlər, həbs edirlər. Avropanın dırnaq arası demokratiya beşiyi sayılan ölkələrdə. Jurnalistləri əsassız ittihamlarla həbs edirlər, çürüdürlər onları. Göz qabağındadır. İtlərlə, atlarla dinc nümayişçiləri dağıdırlar. Bir ölkədə yox, iki ölkədə yox. Demək olar ki, bu indi bizi tənqid etmək istəyən məkanda kütləvi hal alıbdır. Müsəlman miqrantlarına qarşı baxın, necə münasibət göstərilir. İtlərlə onları əzirlər, qəfəsə salırlar, qəfəsə 21-ci əsrdə və orada sonra yemək parçaları atırlar, heyvan kimi. Budurmu münasibət? İndi də bütün vasitələrdən istifadə edib onları əzmək fikrindədirlər. Bəs o miqrantlar hardan yarandı? Nə üçün onlar yarandı? Nəyə görə öz ölkələrini tərk etdilər? Kim onların ölkələrinə basqın etdi? Kim o ölkələri məhv etdi? Kim sabitliyi pozdu? Kim milyonlarla qaçqının yaranmasına səbəbkar oldu? Ona görə kim bunu edibsə, qoy onun acısını da çəksin. Nə üçün Türkiyə, bizim qardaş ölkəmiz 4 milyon qaçqını qəbul etməlidir, yedirtməlidir, içirtməlidir, milyardlarla pul xərcləməlidir? Bu Türkiyə mi bunları didərgin salıb? Yox. Onları didərgin salanlar gəlsinlər, onlara sahib çıxsınlar. Bütün bunları demək lazımdır. Mən bax, bugün bu kürsüdən bunu deyirəm, açıq, heç kimdən çəkinmədən. Çünki mən haqlıyam və həqiqətə qarşı heç kim heç nə deyə bilməz. Əlbəttə, bu sözlərdən sonra bax, görərsiniz, bir neçə gündən sonra yenə çirkin məqalələr çıxacaq, yenə hansısa bir qondarma, təşkilat, nəsə, bəyanat verəcək ki, Azərbaycanda o pisdir, bu pisdir.
Eybi yoxdur, qoy desinlər. Amma biz bu həqiqətləri deməsək, sabah bu bizim başımızda sınacaq. Ona görə bunu deməliyik və siz də deməlisiniz. Və bütün deputatlara mən deyirəm, heç bir sövdələşməyə gedmək olmaz. Beynəlxalq təşkilatlarla işləmək lazımdır, biz də işləyirik. Onca bizim maraqlarımız var və kifayət qədər argumentlərimiz var. Ona görə mən sizi bu mübarizəyə çağırıram. Həm Avropa Şurasında, həm ATƏT Parlament Asambleyasında, həm bütün başqa təşkilatlarda. Beləliklə, hesab edirəm ki, bu istiqamətdə atılacaq addımlar bizim ölkəmizin mövqeyini daha da gücləndirəcək. Və əlbəttə ki, parlamentin iqtisadi sahədə görülən işlərlə bağlı rolu artmalıdır. Mən hesab edirəm ki, hökumət üzvləri də daha sıx təmasda olmalıdırlar, parlamentdə daima ünsiyyətdə olmalıdırlar, onlara suallar verilməlidir, onlar gördükləri işlər haqqında məruzə etməlidirlər, çıxış etməlidirlər və bunu da sistemə biz salmalıyıq. Çünki həm hökumət üzvlərinin məsuliyyətini artıracaq, həm parlamentin rolu artacaq və mən istəyirəm ki, Azərbaycanda parlamentin rolu və təsir imkanları artsın. Həm də ümumi işimizə müsbət təsir göstərəcək. Çünki məsuliyyət ən vacib məsələlərdən biridir. Məsuliyyət və nəzarət. Harada ki, bu yoxdur, heç bir iş gedməyəcək. Əksinə, çox mənfi mənzərə ilə üzləşə bilərik. Ona görə bu da bir nəzarət mexanizmi olmalıdır. Mən indi vətəndaşlara daim müraciət edirəm ki, ictimai nəzarət haqqında yavaş gedir bu proses, yavaş, hələ öyrəşməmişik. Hələ hesab edirik ki, bəli, orada hansısa icra başçısı bir ağadır, handı istədiyini elə bilər, insanları qul kimi işlədə bilər, insanlar da buna dözməlidirlər. Deyirəm ki, verin bu məlumatı, göndərin məktubları. İndi Prezident Administrasiyasında tam başqa bir vəziyyət var. O məktubları əvvəllər gizlədirdilər bəzilərini. Əvvəllər kimdən ki şikayət edirlər, ona göndərirdilər. O da sonra həmən o şikayətçini əzirdi orada. İndi buna son qoyulur. Düzdür, vaxt lazımdır. Amma bu artıq tendensiyadır, bu meyildir. Ona görə cəmaat da ictimai nəzarət işində daha fəal olmalıdır. Bir çox məsələlər haqqında məlumatı mən əvvəllər mətbuatdan alırdım. Mənə çatmırdı, gizlədirdilər, mal alıyırdılar. Və demək olar ki, bu böyük çətinliklər yaradırdı. Ona görə hesab edirəm ki, hökumət üzvləri ilə daim təmas olmalıdır. Prezident Administrasiyasında parlamentlə iş üzrə xüsusi şöbə yaradılıb. Bu, əlbəttə ki, bir də onu göstərir ki, parlamentin işinə biz böyük əhmiyyət veririk. O ki, qaldı iqtisadi islahatlara, onlar da göz qabağındadır. Təkcə şəffaflıq hesabına keçən il biz 1 milyard manatdan, proqnozdan çox vəsait büdcəyə daxil etdik və bu proses davam etdirilir. Bu ilin 2 ayında vergi orqanları proqnozdan əlavə 181, gömrük orqanları isə 71 milyon manat çox vəsait yığıblar. Məhz şəffaflığa görə, məhz kölgə iqtisadiyyatına qarşı mübarizəyə görə. Və kölgə iqtisadiyyatına qarşı mübarizə öz nəticəsini verməkdədir və getdikcə kölgə iqtisadiyyatının əhatə dairəsi daralacaq. Əlbəttə, bir gündə bunu etmək mümkün deyil, bu bir prosesdir. Amma indi bütün deməli, hökumət qurumları səfərbər edilib və bu işdə fəaldırlar. Və iki ayın iqtisadi göstəriciləri də çox müsbətdir. Ümumi daxili məhsul 2,8% artıb. Qeyri-neft sektorunda isə yanvar-fevral aylarında 6,7% artıb. Biz əsas göstərici bunu sayırıq. Qeyri-neft sənaye istehsalı sahəsində artım 21,7%-dir. Bu da son illər qeyri-neft sektorunun inkişafına görədir. Çünki neft sektorunda bu artım yoxdur. Əksinə, hasilat düşür, qiymətlər də dünən tamamilə çöktü. Deməli, əhalinin gəlirləri 2 ayda 9% artıb, inflyasiya cəmi 2,8%-dir. Bu tendensiya əminəm ki, gedəcək. Düzdür, indi koronavirusla bağlı
dünyada gedən ajiotaj istər istəməz bizə də təsir edir. Ancaq hesab edirəm ki, bütün səyləri ortaya qoyub biz bu vəziyyətdən də şərəflə çıxacağıq. Halbuki indi bir çox ölkələr bundan ciddi əziyyət çəkir. Azərbaycanda isə operativ qərargah yaradıldı və mənə verilən bugün səhər məlumata görə artıq xəstələnmiş vətəndaşların sağalması prosesi də uğurla gedir və karantində olanlar da artıq o karantin müddətini başa çatdırırlar və evlərə buraxılırlar. Yəni tam nəzarət edilir, sərhədlərdə də vəziyyət nəzarət altındadır və yük maşınlarının Azərbaycan üzərindən keçməsi üçün xüsusi kolonlar formalaşır, polis müşahidəti ilə sürücülərə yemək verilir yolda ki, onlar tez-tez çıxmasınlar maşınlarına. Yəni bütün lazımı tədbirlər görülür. Və bütövlükdə sosial sahə ilə bağlı, əlbəttə ki, parlamentin fəaliyyəti çox fəal olmalıdır. Bu sahədə bizim üçün prioritetdir. Həmişə olduğu kimi, qeyd etdiyim kimi, keçən il önəmli addımlar atıldı. Bu ildə davam etdiriləcək, xüsusilə az təminatlı ailələrin dövlət tərəfindən dəstəklənməsi işinə əlavə vəsait nəzərdə tutulur. Ünvanlı sosial yardımla əhatə olunan ailələrin sayı artmalıdır. Orada müvafiq metodologiyada düzəlişlər edilir mənim göstərişimlə, çünki əvvəlki metodologiya həqiqəti əks etdirmirdi və hər ailəyə verilən məbləğ də artmaqdadır. Məcburi köçkünlər üçün bu il 7000 mənzil veriləcək, bu rekord göstəricidir. Şəhid ailələri üçün 1500 mənzil veriləcək, bu da rekord göstəricidir. Keçən il 934 mənzil verilmişdir. Bizim dinlər arası, mədəniyyətlər arası diyaloqun inkişafı ilə bağlı parlamentində rolu çox təsirli ola bilər. Beynəlxalq tədbirlərdə və Azərbaycanda keçirilmiş bir çox tədbirlərdə bizim deputatlar fəal iştirak etməlidirlər. Biz öz dinimizə hörmət edirik. Bizim dinimiz bizim üçün müqəddəsdir. Eyni zamanda başqalarının dinlərinə də hörmətlə yanaşmalıyıq və keçən ilin sonlarında Bakıda keçirilmiş dünya dini liderlərinin ikinci zirvə görüşündə səslənən fikirlər onu göstərir ki, bugün dünya miqyasında bəlkə də Azərbaycan qədər bu məsələ ilə ciddi məşğul olan və ciddi nəticələr hasil edən ikinci ölkə yoxdur. Həm müsəlman aləmi bizi dəstəkləyir və İslam Əməkdaşlıq Təşkilatı Azərbaycanda müsəlman dininə olan münasibətə görə bizi örnək kimi göstərir. Həm Rusiya Pravoslav Kilisəsinin patriarxı, patriarx Kiril Azərbaycanda gedən dinlər arası proseslərə müsbət qiymət verir. Roma papası Fransis, artıq mən 3 dəfə onunla görüşmüşəm, 1 dəfə Bakıda, 2 dəfə Vatikanda, onun da Azərbaycanda bu sahədə aparılan işlərə verdiyi qiymət çox yüksəkdir. Yəni ki, bunu mən demirəm. Bunlar aparıcı, ənənəvi dünya dini liderlərinin sözləridir. Əlbəttə ki, bu istiqamətdə addımlar atılacaq. Bununla bərabər Azərbaycanı müasir dünyavi dövlət kimi biz gücləndirməliyik. Dünyavilik prinsipləri daha geniş bərqərar olmalıdır. Radikalizmdə qarşı mübarizə daha geniş aparılmalıdır. Parlamentin rolu burada vacibdir. Ancaq sözün düzü xatırlamıram ki, bu məsələ ilə bağlı parlamentdə əvvəlki dövrdə ciddi söhbət aparılsın. Biz aparmalıyıq. Heç bir bağlı mövzu olmamalıdır. Çünki bizim gələcəyimiz bundan asılıdır. Biz hansı dövlətdə 20 il, 30 il, 50 il sonra yaşamaq istəyirik. Biz bilirik və xalq da bilir, amma bunu təmin etmək lazımdır. Əgər oturub nəyisə gözləyəcəksə, böyük problemlər yarana bilər. Ona görə bu sahədə də biz öz siyasətimizi təmin etməliyik və bizim siyasətimizin üstünlüyünü göstərməliyik və müqayisə etməliyik, çəkinmək lazım deyil. Müqayisə etmək üçün istənilən tərəflə kifayət qədər arqumentlərimiz var. Təhlükəsizlik, əminamanlıq, inkişaf, sosial rifah, azadlıqlar.
Ona görə bu məsələlərlə bağlı parlament ciddi məşğul olmalıdır və əminəm ki, olacaq. Bu seçkilər bir də göstərdi ki, bugün Azərbaycan iqtidarı tərəfindən aparılan siyasi kursa alternativ kurs yoxdur. Və bunun da çox sadə səbəbləri var. Son illər ərzində ölkəmizdə müşahidə olunan inkişaf əlbəttə ki, insanları bax, inandırır və Azərbaycan xalqı əminəmanlıq şəraitində yaşayır. Sabitlik, təhlükəsizlik şəraitində yaşayır. Amma bu dövr ərzində artıq 27 ilə yaxındır ki, biz sabitlik şəraitində yaşayırıq. Baxın, görün, bizim ətrafımızda hansı proseslər baş vermişdir. Müharibələr, qaçqınların axını, çevrilişlər, vətəndaş qarşı durması, böhranlar, ölkələr parçalandı. Demək olar ki, bəzi ölkələrin coğrafi sərhədləri real vəziyyəti əks etdirmir. Sadəcə olaraq xəritələrdə bu ölkələr yəni öz suverenliyini və ərazi bütövlüyünü saxlayırlar. Əslində, çoxdan itiriblər, çoxdan bölünüblər. Tayfalara, təriqətlərə, müxtəlif bölgələrə. Bizim qonşuluğumuzda nə qədər acınacaqlı proseslər gedib, inqilablar, hansı inqilab kimə xeyir gətirib? Ancaq ziyan, ancaq problemlər, ancaq qarşı durma və bu qarşı durmalar davam edir. İndi postsovet məkanına baxın, indi Azərbaycanın vəziyyəti və mən deyə müqayisə edə bilmərəm, amma siz edə bilərsiniz. Deputatlar prezidentin deyə bilmədiyi sözü deməlidir və əminəm ki, belə də olacaq. Ona görə bu seçkilərin nəticələri görülmüş işlərin təzahürüdür. Çünki bugün həm təhlükəsizlik təmin edilir, sabitlik təmin edilir. Azərbaycan öz hərbi potensialını gücləndirib. 2016-18-ci illərdə bizim hərbi qələbələrimiz hər bir Azərbaycan vətəndaşını fərəhləndirdi və bizim ordumuzun gücünü göstərdi. Təsadüfi deyil ki, biz 50 ən güclü ordular sırasındayıq. Bizim beynəlxalq mövqelərimiz kifayət qədər möhkəmdir. Qoşulmama hərəkatına üz olmuşuq. Ondan 7 il keçmədi, sədr seçildik. Özü də 120 ölkənin dəstəyi ilə. Və bilirsiniz ki, o ölkələr arasında ixtilaflar kifayət qədər kəskindir. Və inanmıram ki, ikinci belə bir ölkə tapılsın ki, yektil səslə bu təşkilata sədrlik etsin. Və BMT-dən sonra bu ən böyük beynəlxalq təsisatdır. Və BMT-nin rəhbəri yoxdur, amma qoşulmama hərəkatının lideri var, bu da Azərbaycandır. Biz Türk Şurasına keçən il sədriliyi öz üzərimizə götürmüşük və deyə bilərəm ki, Türk dilli dövlətlərin əməkdaşlığı istiqamətində Azərbaycan çox önəmli rol oynayır. Və bütün digər beynəlxalq təmaslarda biz Avropa İttifaqı ilə saziş üzərində işləyirik. 9 Avropa İttifaqına üzv ölkə ilə strateji tərəfdaşlıq sənədlərimiz vardır. Bu da Avropa İttifaqına üzv ölkələrin 1/3 hissəsidir. Qonşu ölkələrlə sağlam və işgüzar və dostluq əsasında qurulmuş münasibətlər var. Müsəlman aləmində böyük nüfuzumuz var. Budur bizim beynəlxalq mövqelərimiz. Ona görə bizə hörmət edirlər, ona görə bizim sözümüz keçir və eyni zamanda ona görə ki, bizim siyasətimiz bir mənalıdır. Bizim siyasətimiz situativ deyil. Bizim siyasətimiz ədalətlidir və sözümüzlə əməlimiz arasında fərq yoxdur. Və mən öz sözümü bütün auditoriyalarda deyirəm. Mənim üçün bir mövzu Azərbaycanda, bir mövzu xaricdə anlayışı yoxdur. Mövqe var, mövqe olmalıdır. Hər bir məsələ ilə bağlı və bu mövqeni mən müdafiə edirəm. Kimin xoşuna gəlir, gəlir. Kimin xoşuna gəlmir, özü bilər. Bizi istəməyə bilərlər. Məhz bax bu hərəkətlərimizə görə, bu müstəqil
siyasətimizə görə, amma bizə hörmət edirlər. Bunu da mən dəfələrlə görmüşəm. Ona görə deputatlar da beynəlxalq təşkilatlarda elə fəaliyyət göstərməlidirlər ki, daim hörmət göstərilsin. İqtisadi sahədə son 16 il ərzində əldə edilmiş uğurların bərabəri dünyada yoxdur. Əgər varsa, desinlər, götürsünlər statistikaya, baxsınlar, hansı ölkə 16 il ərzində öz iqtisadiyyatını 3-4 dəfə artıra bilib. Ondan sonra yoxsulluq 50%-ə yaxın idi, indi 4-8%. Və daha da aşağı düşəcək, çünki maaşlar, pensiyalar artır və artırılacaq. Müavinətlər də həmçinin. Borç, xarici borç, daxili məhsulun 17%-idir. O çox aşağı göstəricidir. Bəzi inkişaf etmiş ölkələrdə bu 100%-dən çoxdur. Amma ondan daha önəmli məsələ odur ki, valyuta ehtiyatlarımız xarici borcumuzdan 6 dəfə çoxdur. Yəni, istəsək, bax, bir ay ərzində sıfırlaya bilərik xarici borcumuzu. Bəzi ölkələr xarici borcu ödəmək üçün gərək onların valyuta ehtiyatları indikindən 50 dəfə artıq olsun. Ona görə, bax, iqtisadi sahədə bunlar, sosial sahədə maaşlar, pensiyalar 10 dəfədən çox artıb bu illər ərzində. Məcburi köçkünlərin problemləri öz həlini tapır. Şəhid ailələrinin problemləri öz həlini tapır. Biz kosmik dövlətə çevrilmişik. 3 peykimiz var. Və 2022-ci ildə Dünya Astronavtika Kongresi Bakıda keçiriləcək və bu haqqı biz gərgin mübarizədə qazanmışıq. Bizimlə bu müsabiqədə iştirak edən Delhi, Rio de Janeiro və Singapur şəhərləridir. Və Bakı, 4 şəhər və biz bunu qazandıq. Nəyə görə? Çünki orada da bizə hörmət edirlər. Ona görə bu faktları mən çox sadalaya bilərəm. Təkcə bizim enerji siyasətimizə baxmaq kifayətdir ki, nələr biz eləmişik xalqımız üçün, dövlətimiz üçün və qitə üçün. Neft, qaz kəmərləri, Cənub qaz dəhlizi başa çatmaq üzrədir. Çox çətin geosiyasi vəziyyətdə biz bunu etdik minimum itkilərlə. Demək olar ki, sıfır itkilərlə və nəinki bunu etdik, hətta elə bir beynəlxalq əməkdaşlıq formatı yaratdıq ki, 7 ölkə arasında ki, bu əməkdaşlıq formatı uzun müddətlidir. Bu ölkələr artıq təbii dostlardır. Müttəfiq olmasalar da təbii dostlardır. Ona görə bu sahədə də bizim rolumuz danılmazdır və biz lideriyik bu sahədə. Nəqliyyat sahəsində açıq dənizə çıxışı olmayan ölkəni nəqliyyat mərkəzində çevirmişik. Belə faktlar çoxdur və hər biri bax, seçkilərə müsbət təsir göstərmişdir və parlamentdə seçilmiş deputatların mütləq əksəriyyəti bax, bu müsbət meyllərə düzgün qiymət verir və ola bilər ki, onların qələbəsi o cümlədən bu amildən də asılıdır. Bugün biz müstəqil ölkə kimi yaşayırıq, müstəqil siyasət aparırıq, heç kimin işinə qarışmırıq, heç kimə də imkan vermirik ki, bizim işimizə qarışsın. Və əminəm ki, bu müstəqillik və inkişaf yolu ilə biz bundan sonra gedəcəyik. Əminəm ki, Azərbaycan parlamenti bu işdə fəal olacaq və bir daha sizi təbrik edirəm, sizə yeni uğurlar arzulayıram. Sağ olun.